2022, bəli. Bir çoxlarımız üçün yaxşı, bir çoxlarımız üçün normal və bir çoxlarımız üçün də çox pis keçən bir il oldu 2022. Bu günlər bu arada Azərbaycanla həmrəylik günüdür. Səhər də yeni ildir, 2023-ün ilk gündür. Hamınıza, hamınıza uşaqlar təbrik edirəm. Yeni iliniz mübarək, bayramınız mübarək. Dedim mi yeni ilinizi təbrik edim hamınızın. Bir də dedim ki 2022-də başımdan keçən olayları anladım. Bir də qısaca 2023-dəki planlarımı danışım. Option başlayaq da. 2022 mənim üçün necə keçsə, necə keçsə deyim də, yaxşı keçdi 2022. Çox yadda qalan xatirələrlə keçdi. Əla keçdi 2022-mə ilk nöbədə 2022-nin ilk günləri, yanvarın elə bir ilk günləri, yanvarın 10-da gördüyünüz bu kanal açıldı. Bakşər İsmail Əqliyat. Baxın, 2022-nin mənim üçün önəmli ən gözəl anlarından biri buydu da, yəni. Nəysə. Əb şum açdıq bu kanalı. O vaxtı Metropolitencilərdənə o videolar üçün üzr istəyirəm. <laughs> bütün metropolitenciləri salamlayıram burdan. Ə, səfər videoları çəkirəm. Daha bir o, o ara bilmirdim heç Bakı metropolitenində çəkiliş olar, olmaz. Özüm də bu arada 15 ildə, bəli. Ən son metro iləmən 5 yaşım, 5 yaşımda heç bir qayda qanuna xəbərim yox idi mənim. Yəni 15 il yani o vakti 15 indi 16 16 daha aşağı yani teze yaşımıza alışmak lazım neyse 16 ilde ilk defa metro eminmiştim yani yanvarın 10 ve ilk kanalın videosu olmuştu sahil 28 ee, kanalın real izleyicileri bildi de ne diyeyim. kanalımızı real izleyicilerine salamlar. kanal olandan beri izleyen dostlarımıza salma ham süreydi yeni de sevilirsiniz bu arada yani 16 ilde iç defede metro minen, minen adamım da. ki metro video seçme olar olmaz. Özüm videolar elə videolara bakırdım YouTube'dan. Türkçe'nin fan paylaştığı. E çöktüm oradan. Dedim Bakıda da ki biz ne eləmiyəkdir. Yani Azərbaycanı bir ki mən dedim. Çöktüm paylaştım. Yani düzdüm. Sağ olsunlar. Paylaşmamın min peşman oldu. <laughs> Sildir videoları. Amma yəni dəs o qəşəy, yəni səkiş zamanı çox qəşəy şey olur. Nəhsə, ilk videomuz 10 il var, 2022-də oldu. Mən ilk metroyu mindiyim gün oldu o da. 16 ildə. Sonra biraz qaza gəldim. Derim nəyinim? Baş metropoliten xətlərindən videolar seçim. Həzarxanov dairəgəld, Həzarxal çarşər, nə bilim Bənövşəyi xətt. A, bu tutalsı da. Nəhsə, Deməli uşaqlar, maraqlı bir dananı gəlir azıram. Evdən çıxmışam. Xəzərstanı ordayam. 765 gəldi, mindim. Bax, vaqon nömrəsi yadımdadır. 67 nömrə vaqon ilç mindim. 765 idi. Bu arada ilç mindim 717də şey idi. 1999 vaqon nömrəli bir dənə 717 idi. -də 4141 maska tipində olan bir dənə qatardı. Nəysə abi qonun sapdırmıraq. Mindim şey 1765-ə. O vaxtda belə həvəsliyəm, təzə qatar gəlir. Heç bir zaman təzə qatar minməmişəm. Dəncə televizorunu görmüşəm. Həmişə şey demişəm, vicdanınız şey, məzəşid. Yəni nə isə mindim qatar, abi. İndi çəkirəm. Həziyə Əsanov, Həmidli, Xalqlar, Devçilər, Dərmanov, Obşum. Gəldik harada? Gəldik, çatdıq, Azadlıq prospektinə. Bəli. Zurdanın zird dediyir. Adı, yaxşı xatırlayıram, bax. Azadlığa girmişdi. O vaxtdı məndə düzdür, bilmirəm, metroda video çəkmək olaya yox. Deməli, qardaş, stansiya növbətçisi biraz elə ki bir şey, mən 5-ci vaqondan çəkirəm. Stansiya növbətçisi biraz qabağdadır. Amma qabağımda polis durub. Deməli də bilmirəm, kamera da belə düz durub, stansiyanı və polisi göstərir. Polis məhəllənəş səhiyyəti deyirəm. Salamə, salamə çevirdim. Və общем getdim dəmir yolə. Dişdim dəmir yollə qatarıram. Bir də gördüm polisin biri yaxınlaşır. Salaməlik, əleykümsalam. Dediməs, qardaş, azadlıqda göblə qatarın içində video çəkirsən? Göstərim videonu deyirəm bəli qardaş. Çəkirəm belə-belə. Deyək ki, axırıncı səfərin olsun. Dəyirəm niyə soruşmaq ayb olması? Deyək ki, bəs metroda video çəkmək olmaz? Sən görən Marşal, 45 dəqiqəlik videonu düzməsən bura, sil bunu, bir də belə şeylə eləmə. Derim baş səreis. Dedim, haşı. O gündən sonra o Polisinə buladızı. Mə o, o Polisinə sonra düzdüm. Mən biraz ağullanmadım. Yenə videolar çəkdim, amma aldığım o Cəmail mesajı hər şeyi kökündən həll elədi, bəli. Ondan sonra uşaqlar fiçirləşdim, fikirləşdim, atdım görüm dedim neyinim. Gördüm metro oyunları. 717, 760, 765. içinde yani bütün 3 növ üçü olan oyunlar. Tapdım Moscow Metro Simulator 2 Minsk Tabi Simulator. Ha. Dedim. Kardeş. Küsüyorum ben bunlardan bir de video edit eyleyeceğim. Metro videolarımızı buradan devam ettirdim. Neyse. Ha. Özümle cettim. Ben elerim. Metroda o stansiyel oluyor oldu. hamsını 1-1 bax 1-1 getdim hamsını qaydələdim öz səslərimiz orijinal səslərlə istifadə eləyərək yəni metro oyunu videolarımıza başladıq və bu arada ondan sonra fikirləşdim çıx bu metro oyunu ilə gedən bir iş deyil də yəni sən biraz da artırmasancə kanal reytinq yüksəlsin. Biraz fikirləşdim dedim avtobuslar. Avtobuslar gəliş İç mindiyim avtobus, Daivo avtobusu idi. Yo, iç mindiyim Varda da yan var, onun da 30 nömrə idi. Onu düzdür, mailin içində qarşığa düşdüyüm avtobus videolarını da sildim. Cəmi də 2 idi. Sən avtobusa virçəm olmazdı ondan. Məsələn, şuraları elə idi. Və biz qarşığa düşdüm açıqcası da. Diyim, "Bəyənə bunlar nəsə deyər." Elə belə sildim. İndi nəhsə yüklədim tezlərindən 44 nömrədən başladım. İndi o vaxta şeyə kim gəlmişdi, çəkib gəlmişdi ola. Baya bir irəliləmişdi nəhsə. İndi ilk videomuz 44-dən oldu. Belə, dayı bu. B, yəni 2022-nin anıları məndə bu oldu. Çox maraqlı anlar oldu mə oldu. Nəmlə tutulmağımız da oldu. Sonra abonelərə Nə birəm, erişdikcə sevinmələr, sevinmə sevinmi, sevinmələrimiz də oldu belədir. YouTube-dan qazandığım ilki dostlar da oldu, pul demirəm. Pul açılmır. Pulun ağzına heç vaxt ağzımı almaram. Məhərlə bir uşaq deyirəm. YouTube-dan qazandığımız ilki dostluqlar da oldu. Bu arada bütün YouTube-dakı dostlarıma, bütün 2023-də qazandığım bütün dostlara buradan salamımı göndərirəm. Hamısı ürəyimdə, heç birini unutmamışam. Hamı sağlımdadır. Hələ də düzə danışdıqlarımız var. Əlaqəmiz yaxşı olanlar var. Allahımısın canlı ailəsən. Yaxşı qeyri-şərtimizdən xoşum gəlirəm səndə. Nə isə beləncinə. Yəni 2022 bizim üçün belə oldu. 2023-sə gözləntilərim nələrdir? Gələk 2023-dəki planlara, aha. 2023-dəki planlarımızdan ən başda olan, ən əsas olan buuşaqlar. Mənuca bir min abunəliyində. Min abunə olaq. 2023-ün nəsadiyim uşaqlar. İlk 3 həftəsi uşaqlar. Çalışın yer yəni, min abunə olaq da yəni. Min abunə olmaq lansus ən böyük xəyalımdır bu YouTube kanalını açandan bəri. Instagramda düzdür, Instagramda da üç il də oldu. Biz zəhmət min abunə, 1000 takipçi yulaşmalı idim. Barda da çox şey dedi. Va didləsən şeyə basmırsan, nə də alon saхта takipçi basmırsan. İndi o elə deyə adı yandı çıxdı. Hə panel, panel. Aysa panel. Çağ ol dedi düzünsən panel basmırsan, paneli, paneli vurmasan elə məsəl 1450 olmasan elə ola bilməzsən. Amma mənə şey yoxdur, şalvar. Və haramçılıqla qəti işim yoxdur. Hal Halal adam, adamam özüm. Həvar realistc C7 takipçilərlə ora 1450 takipçi elədirsə uşaqlar. Buranın da öz orijinal abunələrlə 1000 aboneə ulaştıracaq və mən hamiya güvənirəm, hamınıza güvənirəm. Yəni ilk planımız budur, nə isə. İkinci planımız olar, tez oyunlar çıxır. Oyunlar deməyək, oyun çıxır, sub tranzit. Bu gün Playda desən, iOS-da çıxmalıdı, indi baxmamışam. Yaxın çıxıbdı, nə isə. Android-də də yəqin önümüzdəki həftələrdə çıxacaq. Onu çəkəcəm. Birinci gameplay eləyəcəm orijinal. Səsimlə bir yerdə bir gameplay çəkəcəm. Gördüm sardı. Metroid videolarımıza oradan başlayacağıq. 760 var, 717 var. Hamsı da başlayacağıq. Bu qalsın Minecraft. Sonra mən bir də kanalım var idi, oyun kanalı. Nür sənim. Sizin dəstəyinizlə açdığım birən kanal idi. Mənim kompüterisizən bir siciyaz idi. Bəli, çox da fərqli birən kompüterisizəm yoxdur. İnşallah ki 2023-ün yayında kompüterimizi yeniləyəcək, yeniləyəcəm və Muhamməd Sakallı qardaşımızın da MetroStroy oyunu üçün elədig bir dənə metro xəritəsi oyunu var. Və o oyunu da Met MetroStroy da Baqi xəritəsi belə deyək və MetroStroy yüklü bu xəritədə sizlərlə gəçi oyun oyunu oynayırıq. Multiplayer dəstəyi var istəyəndə gələ bilər yani, sıxıntı yoxdur. Yəni inşallah ki, hamısını bildirəcəm də susa. Belə sorun mənim oyun kanalımında birisiz. Oran da biraz genişlədəcəm. Yəni ən son baxan dur 20 abunə idi orada da. Yəni ora çox aktiv deyil. Oranı çox istifadə etmirəm. Yəyə kimi oranın başını buraxmışam. Yəni 2023-ün planları bu şəkildədir. Görək də. Qlobal açılmağı fikirləşirəm mən hə. Qlobal açılacağıq. Qlobal dediyim haralar olur? Moskva, Berlin, İzmir, İstanbul. Yəni buralardan da qatar, avtobus videoları da inşallah gəlib çəkmək planımız var. Bu da yəni 2023-ün planları arasında olanlardır. Nəhs uşaqlar bayram gündür, heç bir vizu tutmuyorum. Gələcək yerləriz falan var. Hamınız üzərsiz, hamınızı sevirəm. Adam kimi adamlarsınız. Yaxşı ki mənim izləyicilərimsiz. Kanalıma abunə olmağı, videomuzu like atmamğı unutmayın. Əmin oluram bu il hamı uğurlu keçər. Bu il 2023 hamı uğurlu keçər. Nəçəllər öpürəm. 2023-ün ilk günündəki ilk atdığım videoda görüşmək ümidi ilə. Bu 2022-nin son videosu oldu. 2023-ün ilk videosunda görüşmək ümidi ilə hərımıza sağollaşıram. Yaxşı illər diləyirəm. Sevirsiniz, özünüzə diqqət eləyin. Sağ olun. Thank you.